Mayın 12-sində rəsmi açılışı olacaq 4-cü İslam həmrəyliyi oyunlarının son hazırlıq işləri ilə bağlı mətbuat konfransı keçirilib. Bildirilib ki, Azərbaycanın 4-cü İslam həmrəyliyi oyunlarına ev sahibliyi etməsi olduqca mühüm hadisədir. Ölkəmizdə mövcud olan və yaradılan idman infrastrukturu yarışların yüksək səviyyədə keçirilməsinə imkan verir. Bakı 2017 4-cü İslam həmrəyliyi oyunları idman tarixində silinməz iz qoyacaq. Bakı möhtəşəm böyük bir tədbirə ev sahibliyi edəcək və bütün dünyanın diqqəti Azərbaycana yönələcək. 4-cü İslam Həmrəyliyi Oyunları Əməliyyat Komitəsinin baş icraçı direktoru Azad Rəhimov mətbuat konfransında bildirdi ki, bu oyunların məhz Bakıda keçirilməsindən qürur hissi duyuruq. İslam Həmrəyliyi oyunları tək idman yarışı deyil. Sülhün bərqərar olduğu ölkələrin bir araya gəlməsi, bir dildə danışmasıdır. Əfsuslar olsun ki, Sudan, Liviya və Küveyt bu oyunlara qoşulmayacaq. Bu hal bizi məyus etsə də 54 ölkədən 3000-dən çox idmançının iştirak etməsi bizi sevindirməyə bilməz. İslam həmrəyliyi oyunları sülhün, mədəniyyətin və birliyin nümayişi olacaq. Azad Rəhimov qeyd edib ki, İslam həmrəyliyi oyunları ilə bağlı iclaslarda 57 İslam ölkəsinin nümayəndələri iştirak ediblər. Dünyanın 4 qitəsindən 4-cü İslam həmrəyliyi oyunlarında mübarizə aparacaq idmançılar yetişməkdə olan gənc nəslə bir nümunə olacaq. Bir daha dünyaya mübarizlik, əzmkarlıq və qələbəyə gedən yola çəkilən əziyyətini böyük sevinci nümayiş etdirəcəklər. Əfsuslar olsun ki, bəzi ölkələr oyunlarda iştirakdan imtina etməli olublar. Nəticədə Sudan, Liviya və Kuveytdən olan idmançılar Bakıda bizə qoşulmayacaqlar. Bütün ölkələrdən gələn idmançılara hər cür şərait yaradılması üçün biz əlimizdən gələni etmişik. Azərbaycan tərəfindən oyunlarda idmançılar üçün yaradılan şərait bütün ölkələrin gəlməsi üçün cəlbedicidir. Bu, üç ölkənin oyunlara gəlməməsi ilə bağlı qərarlarına hörmətlə yanaşırıq deyən nazir vurğulayıb ki, 4-cü İslam Həmrəyliyi oyunlarının açılış mərasimində çoxlu sayda nüfuzlu Beynəlxalq İdman Federasiyasının prezidentləri, nümayəndələri və digər qonaqlar iştirak edəcəklər. İslam Həmrəyliyi İdman Federasiyasının baş katibi Faysal Abdulaziz Əl-Nassar çıxış edərək, ev sahibi Azərbaycanın oyunların təşkilinə, eləcə də açılış mərasiminə mükəmməl hazırlaşdığını deyib. Yarışların keçiriləcəyi idman arenalarında yüksək şəraitin yaradıldığını vurğulayan Faysal Abdulaziz Əl-Nassar, oyunların xalqlar arasında həmrəylik əlaqələrini, dostluq münasibətlərini tərənnüm etdiyini bildirib. Ötən ilin iyununda dünyanın idman ictimaiyyətinin diqqəti Bakıya yönəlmişdi. Qitənin ən güclü idmançılarına öz qapılarını açan Azərbaycan ilk Avropa oyunlarına yüksək səviyyədə ev sahibliyi etməklə mükəmməl təşkilatçılıq qabiliyyətini bir daha göstərdi. Azərbaycanda iri miqyaslı yarışların uğurla təşkili üçün lazımi şərait var. Bakı, Olimpiya oyunlarını da yüksək səviyyədə təşkil etmək potensialına malik şəhərdir. Azərbaycan Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə milli komandamızın bu mötəbər yarışlara hazırlığından danışaraq, ölkəmizin oyunlarda güclü heyətlə təmsil olunacağını bildirib. Təşkilatı işlərin yüksək səviyyədə həll olunduğunu qeyd edən Çingiz Hüseynzadə deyib ki, azarkeşlər mükəmməl arenalarda maraqlı idman mübarizəsinin şahidi olacaqlar. Federasiyalar atletlər üçün hər cür şəraiti təmin ediblər. Bu, böyük uğurdur. Artıq oyunların yarışları başlayıb. İlk nəticələr sevindiricidir. Qeyd edək ki, açılış günü mayın 12-sində başlayacaq. Bakı 2017 İslam Həmrəyliyi oyunları mayın 22-sinə dək Azərbaycan paytaxtında 16 yarış obyektində 17 olimpiya və 3 qeyri-olimpiya növü olmaqla 20 idman növü üzrə keçiriləcək. Zümrüd Şahova, Sərxan Daşdəmirov, Carçı.